İran odla oynayır. Səudiyyə Ərəbistanının Birləşmiş Ştatlara çatdırdığı kəşfiyyat məlumatına görə İran yaxın saatlar ərzində müharibəyə başlaya bilər. Əslində, bu iki ölkə arasında gərginlik hamıya məlumdur. Bu iki fərqli məzhəbləri təmsil edən dini rejim arasında antagonizm var. İndiki məqamda İranla Səudiyyə Ərəbistan arasında müharibə başlanacağı ilə bağlı iddiaların özünü doğrulacağı ehtimalı çox azdır. Xüsusən də İsraildə yaxın şərq regionu başda olmaqla bir sıra regionlara təsir göstərəcək son 4 ilin 5-ci parlament seçkilərinin nəticəsi belə deməyə əsas verir. Netanyahu'nun koalisiyası qalib ayrıldı ki, biz bu qrupda yer alan şəxslərin daha da ultrasağ milliyyətçi olduğunu və Netanyahu'nun İranla köhnə haqqı hesabının qaldığını nəzərə alsaq düşünmək olar ki, İsrail İrana və yaxud da İranın müttəfiqlərinə qarşı daha sərt mübarizə aparacaq. Şübhə edilmir ki, Netanyahu İsraildə hökuməti qurar-qurmaz İrana qarşı mübarizəni sərtləşdirəcək. Böyük ehtimalla bu İran sevgisi izah olunmaz qədər böyük olan Birləşmiş Ştatlar Demokratlar Partiyasının xoşuna gəlməyəcək. Amma biz Vaşinqtonla Tehran arasındakı son söz atışmalarını, təhqirə kimi gedib çıxdıqlarını nəzərə alsaq, vəziyyət İran üçün xoşa gəlməz sonluğa doğru gedə bilər. Bunu Tehranda deyəsən hələ də yaxşı anlamırlar. Bir yandan Bidenin İrana son mesajı, yəni biz Tehranı azad edəcəyi fikrinin cavabında İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın Birləşmiş Ştatlar Prezidentini ikiyüzlü və terrorçuluqda ittiham etməsi fonunda Birləşmiş Ştatlar gərginləşən münasibətləri də nəzərə alsaq, o zaman Molla rejimi belə tez təslim olmamaq üçün müharibə qərarı verməkdə ehtiyat edəcəyi istisna deyil. Heç cürə uzlaşmayan son Ağ Ev-Tehran dialoqu İsrail və Birləşmiş Ştatların İran məsələsində ortaq məxrəcə gələ biləcəyi imkanlarını artırır. Təbii ki, bütün bu məsələlər öz yerində, xüsusən də İranın Azərbaycana qarşı açdığı cəbhədən alacağı ziyanın miqyası daha böyük ölçüdə ola bilər. Araz vadisi boyunca Sepahın Azərbaycana güc nümayişi, diş qıcaması artıq Bakının adekvat tədbirləri ilə nəticələnib. İki gündür cənub sərhədlərimiz boyunca xüsusi təyinatlı qüvvələrin davam edən hərbi taktiki təlimləri buna ən layiqli cavabdır. Azərbaycan nümayiş etdirir ki, sənin heç bir hərbi müdaxilən təzyiqin cavabsız qalmayacaq, əksinə daha effektiv qarşılıq görə bilərsən. Amma Molla rejiminin əsl mahiyyəti bir neçə gün öncə Dövlət Təhlükəsizlik Xidmətinin apardığı əməliyyatlar zamanı ortaya çıxdı. İran xüsusi xidmət orqanlarının nəzarəti altında yaradılmış qanunsuz silahlı birləşmənin fəaliyyəti və hərbi təlimlərə cəlb edilmiş şəxslərdən birinin İran səfirliyinin avtomaşını ilə Azərbaycana çatdırılması kimi faktlar Tehran rejiminin ermənidən çox ermənipərəst olduğunu, bütün bu məkirli planların dövlət səviyyəsində sifariş etdirildiyini çılpaqlığı ilə ortaya qoydu. Bununla da Tehrandakı mövcud rejim Azərbaycanın bütün xoşniyyətinə rəğmən təhdid ritorikasından əl çəkmək fikrində olmadığını nümayiş etdirsə də, Molla dövləti bilməlidir və qulağında sırğa etməlidir ki, Azərbaycan İranın təhdidləri qarşısında öz maraqları və strateji xəttindən geri çəkilməyəcək. Buna adekvat cavab əməliyyatı olaraq Araz vadisi boyunca xüsusi təyinatların davam etməkdə olan hərbi təlimləri də təsdiq edə bilər. Tehranın Azərbaycana savaş gedişi İranın şah damarının kəsilməsi demək olacaq. Orada yaşayan 30 milyon soydaşımızın bu addımı səssiz qalmayacağı, İranın artıq hər mərhələsində mövcud rejimə qarşı artan etirazlardakı səsləndirilən şuarlardan da gün kimi aydındır. Bəs görəsən, indi İranın Ermənistana 10 noyabr üçtərəfli bəyanatı, Brüssel razılaşmaları ilə üzərinə götürdüyü öhdəlikləri pozmağa meyilləndirən addımları, qərarları, davranışları kimi rəsmi İrəvan da sona kimi İranın yanında yer alıb, ona dəstəyini açıq və net ifadə edə biləcək cəsarəti özündə tapacaqmı? Heç inandırıcı deyil. Ermənistan hakimiyyətinin ikitirəlliyi artıq bütün dünyaya bəllidir. İstənilən halda proseslər həm İrəvanın, həm də Tehranın da dalana qısnamasına doğru gedir. Bu, hər iki dövlətin tarixi müttəfiqi Rusiya isə o durumda deyil ki, Ermənistan və İrana dəstək verəcəyi addım atsın. Nəzərə alsaq ki, bugün Rusiyanın Ukrayna cəbhəsində ayaqda qala bilmək üçün taqəti hər ötən gün tükənir,
O zaman belə bir vəziyyətdə Moskva, Bakı və Ankara ilə münasibətlərə xələl gətirəcək, diplomatik əlaqələri korlayacaq qərarlar verməyin ona hansı itkilər hesabına başa gələcəyini də hesablamamış deyil. Bu isə Molla rejiminin nəfəsliyinin tıxanması, Ermənistanın ortaqlıqda qalması özünə yenə sahib axtarmasına səbəb ola bilər, amma olmaya da bilər. Çünki Ermənistan əgər İranın ona ötürməyə razılaşdığı ballistik raket və kamikadze dronları ilə Azərbaycana qarşı növbəti təxribatları ağlından keçirərsə, belə bir dövlətin gələcəkdə coğrafiyamızda mövcud olacağına heç kim zəmanət verə bilməz.